19-cu əsrin ən görkəmli simalarından hesab olunan nəbati. Hələ gör bəsdir nəbati, nə ənəhəqdir bu? Dəxi bir yolda yenə xalıqı yektayan. Sərküyü yara getmiş yenə qan üçün nəbati. Bir dövlət, bir millət həmişə öz yasına sahib çıxmağı bacarmalıdır. Qəzəldir səfa bəxşi əhli nəzər, qəzəldir gülü bustani hünər. Mən bilmirəm, burada nəsir var. Burada oturanda həmişə yaxşı oxumaz. Ey şuxi pəri tələtü, ey yar güləndayı.